Kənd Təsərrüfatı Nazirliyinin təşkilatçılığı ilə Ucarda 10 hektar sahədə yaradılan modul təsərrüfatda Çin texnologiyası ilə əkilən və hazırda becərmə işləri aparılan pambıq sahəsindən baxış keçirilib. Vurğulanıb ki, bu innovativ texnologiya fermerlərin daha az əziyyət çəkməsinə, alaq otlarına qarşı mübarizə tədbirləri və suvarma üçün daha az vəsait xərcləməsinə səbəb olur. Bildirilib ki, Beyləqanda Türk, Salyan və Tərtərdə isə Yunan texnologiyası əsasında pambıq əkilib. Həmin sahələrdə də vəziyyətin yaxşı olduğu deyilir. Pambıqçılıqda yeni innovativ texnologiyadan istifadənin məhsuldarlığa ciddi təsir edəcəyi, hər hektardan məhsuldarlığın ən azı 50-60 sentner təşkil edəcəyi diqqətə çatdırılıb. Və bu üç təsərrüfatları biz nəticədə görəcəyik ki, Azərbaycana, bizim torpağa, bizim iqlimə hansı doğrudan da sərf edir, hansı yüksək məhsuldarlığı nəticəsini göstərir və istəyirik ki, bizim fermerlərimizə, bizim iri pambıqçılıq təsərrüfatlarına bu nümunələri təbliğ edək ki, onlar da bu nümunəvi təsərrüfatlardan, bax, bu metodlardan istifadə edərək yüksək məhsuldarlıq əldə edilsinlər. Bu gündə növbəti aqrotexniki əməliyyat olan zərərvericilərə qarşı pestisidlərdən istifadə olunması nəzərdə tutulubdur. Eyni zamanda cərgə arasını becərən kultivatorlara kultivasiya işləri aparılır. Və damlama suvarması sistemi vasitəsilə də suvarma həyata keçiriləcək ki, nə qarşımıza qoyduğumuz hədəfə nail ola bilək.